gün bundan qabaq o Rüstəm bəyə müraciət etmişdi ki, onun bu Milli Şuranın icra aparatının rəhbəri vəzifəsindən azad edilməsi barədə və əlbəttə nəzərə almaq lazımdır ki, Eldar bəyin işi çoxdur. Çünki bir tərəfdən onun rəhbərlik etdiyi el təşkilatı var, ziyalılar formunda müəyyən fəaliyyət var və eyni zamanda Milli Şuranın deməli, üzvüdür və müəyyən o rəhbər heyətə daxil olan üzvlərindən biridir. Bunu nəzərə alaraq Rüstəm bəy də bu məsələyə müsbət yanaşmışdı və Eldar bəy də xahiş eləmişdi ki, onun bu fikri deməli burada elan olunsun və Eldar bəy də öz qərarı ilə icra aparatından deməli istifa verdiyi üçün belə bir təklif var ki, bir-birin təkrar edən təşkilatlar olmaması üçün, çünki Rüstəm bəy bildiyiniz kimi burada olmadığına görə müəyyən funksiyalar vardı ki, onlar icra aparatına verilmişdi. İndi bu funksiyalar bir-birini təkrar etməməsi üçün biz Koordinasiya Şurasının da formalaşmasını nəzərdə tuturuq. O əsasnamədə edəcəyimiz dəyişikliklərdən biri də